SSRİ Dövlət Televiziya və Radio Komitəsinin sifarişi ilə Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasının istehsalı 1980-ci il. Anın quruluşu. Senar müəllifi Rüstəm İbrahim Bəyov. Quruluşu rejissor Rasim İsmailov. Quruluşu operatorlar Rasim İsmailov, Yuri Varnovski. Quruluşu rəssam Rafis İsmailov. Bəstəkar Azər Dadaşov, mahnıların müəllifi Mansur Vəkilov. Baş rolda Məmməd Məmmədov. Rollarda Hacı İsmailov, Anna Kamenkova, Vladimir Etur, Aleksandr Şarovski, Elxan Quliyev, Xalidə Qasımova, Ömür Nağıyev, Mikail Mirzəyev, Siyavuş Nəbiyev və başqaları.
Edik. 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 Alek? Tanıdığım. Sen. Benim. Hoş gördük. Salam. Necəsən, nə var, nə yox? Sağ ol, yaxşıyam. Uşaqlar necədir? Yaxşıdırlar. Tez-tez səni xatırlayırlar. Sənindir. Mənimdir. Bərəkallı. Çoxdan Moskvadasan? Yox, bugün gəlmişəm. Harada qalacaqsan? Hələ bilmirəm. Bəs əşyaların haradadır? Maşında. Mən yüklə gəlmişəm. Maşında mal var. Maşın haradadır? Tutub saxlayıblar. Müfəttiş? Hə. Bəs burada nə edirsən? Hara gedim? Burada heç kimi tanımıram. Fikirləşdim hansısa bir yerlimə rast gələrəm, amma burada hamı Moskvalıdır. Və bir də səni gördüm. Harada saxlayıblar səni? Mumun yanında. Harada? Unvermağın yanında. Sən orada nə edirdin? İstəyirdim çar topuna baxım. Yadındadır, məktəbdə keçmişdik. Mən elə buna görə iki də almışdım. Bəs sonra nə oldu? Getdim Kremlə, oradan çıxanda artıq görürəm, leytinat məni gözləyir. De görüm, yükün nədir? Pomidor. Yaxşı. Sənədlərin qaydasındadır? Hə. Tam qaydasında? Əlbəttə. Yaxşı. Hə? Onda getdik. Hara? Hara lazımdır, ora. Keç olur. Əyləş, əyləş. Bədən tərbiyəsi və idman komitəsinin adına qeyd olunmuş maşın niyə pomidor daşıyır? Yol vərəqəsində hansı yük göstərilir? Pomidor. Bəs marşrut? Sankaçaur, Azərbaycan Respublikası, Rostov, Moskva. Sizə daha nə lazımdır? Hər şey qeyd olunub, marşrut da yükdə. Bəs niyə maşın təyin olunmamış yerdə saxlanılıb? Bax, bu artıq başqa məsələdir. Yoldaş leytinat, bu məsələdə siz tamamilə haqlısınız, amma bu ikinci məsələdir. Biz hələ birincini bitirməliyik. Yoldaşın sənədləri tam qaydasındadır, yol vərqəsi qayma yük, elədir? Hə, demək olar ki, elədir. Yoldaş leytinat qaldı, maşının idman komitəsinin adına qeyd olunması məsələsi. Bu sizi narahat eləməsin. Bilirsiniz, Sankaçaurda üzgüçülük mərkəzi var, başa düşürsünüz? Qulaq asın, axı bu üzüm daşımı? Yox, mən üzüm demədim, üzgüçülük dedim, üzmək. Yayın əvvəlləri başqa yerlərdə olduğu kimi, bu şəhərdə də bütün idarələr maşınlarını meyvə tərəvəz yığımına səfərbər eləyir. Nəyə görə bu yoldaş Moskvaya təşrif buyurub? Hədir. Ona görə ki, sizin ailəniz may ayında təzə pomidor yiyə bilsin. Yoxsa təzə pomidorun əleyhinəsiz? Pomidor xoşunuza gəlmir? Siz məyər pomidor xoşlamırsınız? Bu nə medaldı belə? Yadımdan çıxıb çıxartmamışam. Bağışlayın. SSRİ dövlət mükafatı, lauriyatı? Yaşı nəyək? Cərimə yoxsa deşik açar? Məncə cərimə yaxşıdır. Cərimə? İndi isə gedirik bizə. Yaxşı düşməz axı. Nə yaxşı düşməz, lap yaxşı düşər. Mən məmuniyyətlə gedərdim, çox sağ ol, amma mən yükü aparıb çatdırmalıyam. Pomidorlar xarab olar. Yaxşı, amma nəzərə al, bizdə qalacaqsan. Yox, yox, nə danışırsan? Artıq danışmaq lazım deyil, elə bu qalmışdı, o boyda boş mənzil duradıra, dostum gedib mehmanxanada qalsın. Bəs səninkilər haradadır? İstirahətə gediblər. Sənsiz? Onlar burada yaxındadırlar, bağda. Bura bax, edik. Sən mükafatı çoxdan almışsan. 2 il olar. Qəzetlərdə oxumamısan? Yox, amma aferin sənə. Yəqin artıq professorsan. Elmlər doktoru. Bizdə bu barədə heç nə bilmirlər. Uşaqlar təəccüblənəcəklər. Onlar da baxanda pis yaşamırlar. Yaxşı, danışdıq. 2 saatdan sonra səni gözləyirəm. Oldu. Bilirsən, bugün bizim il dönümümüzdür.
Artık 10 ildir ki biz tanış olmuşuq. Universitetdə buraxılış gecəsi tanış olmuşduq. İndi biz hər il bu günü birlikdə qeyd eləyirik. Nə olur, olsun. Onda sən get. Mən incimərəm. Nə danışırsan? Əksinə. Mən şadam ki, belə gündə bizimlə birlikdə olacaqsan. Nina ilə tanış olarsan, o mənim ən yaxın dostumdur. Hər şey yaxşı başa düşər. Bəs qorxmursan ki, arvadın xəbər tutar? Nədən? Sizin bu dostluğunuzdan. Nə olsun? Burada nə var ki? Sən narahat olma. Oturarıq, söhbət eləyərik, yiyərik. Görürsən, bu yeni mehmanxanadır. Kosmos. Yaxşı, bizim uşaqlar necədirlər? Heç onlardan danışmırsan. Oktay azıq eləyib gelmişdi axı, yenidən qayıtdı. Bəs Nailə neynədi? Bağışladı onu. Harada yaşayırlar? Atası gildi, əlbəttə. Əvvəlki qaydada? Hə, amma indi tez-tez dalaşırlar. Aydın. Felix nə edir? Felix'in artıq iki uşağı var. İxtiyarında xidməti maşın, qəzetdə müxbir işləyir. Belədir. Kimin alına gələrdi? Hə, edik, səndə də iki uşaqdır. Hə, oğlan. Bərək Allah, aferin. Böyüyün neçə yaşı var? 9? Deyəsən. Neçə yəni deyəsən? Yəni 9. Bəs kiçiyinin? Kiçiyinin 6. Tezliklə məktəbə gedəcək. Yəqin ki. Necə yəni yəqin ki? Aydındır ki, məktəbə gedəcək. Mən burada bir xəstəyə baş çəkməliyəm. Aha. Otur məni burada gözlə. Yaxşı. Mən tez qayıdacağım. Haradasa 10 dəqiqə. Axşamınız xeyir. Hələ də problemlərinizi həll edirsiniz? Burada yada salmalı çox şey var. Nə yar? O çox gözəl idi. Amma əlini ağdan qarıya vurmazdı. Təmbəl idi. Lina'nın isə çox pis xasiyyəti vardı. Amma əla dolma hazırlayırdı. Həm də o söhbətçil idi. Bu isə Liza'dır. Mən onu çox sevirdim. Ona daha çox meylim vardı. Yalnız xəstəliyi məni narahat edirdi. Xolesistit, pankreatit. Çox əziyyət çəkirdi zavallı. Tez-tez ağrıları tuturdu. Sara. Birinci nigahdan olan uşaqlarını çox istəyirdi. Təəssüf ki, onları müxtəlif yerlərdə dəfn eləmişəm. Məncə düşünməyə dəyər. Ölüm barədə düşünməyiniz tezdir. Bir dənə fərqi var, qəbirdə kiminlə yanaşı olacaqsınız. Yox, elə deməz izim. Adam istəyir qəbirdə də yeri rahat olsun. Bu əbədi yerdir. Gərək narahatçılıq olmasın. Onların hamısını sevirdim. Hamısının da yanımda olmağa haqqı var. Nigar.
Çaban kızıydı. 26 yaşı vardı. Bir de o Azerbaycanlıydı. Özümüz ki. Sen necə bilirsin? Gedib orada yere bakmak lazımdı. Mən axı size teklif etmiştim. Necə gedim? Güclə nəfəs alıram, artık o dünyalığım. Bəs salam. Siz laf əla görünürsünüz. İştahınız da yaxşıdır. Sen niye çörek yemirsin? Tələsirəm, məni gözləyirlər. O? Elə o da həmçinin. Başka kim? Dostum, Sangaça oradan gəlib. Sangaça oradan? Danış görək. Ne danışım? Onunla biraz söhbət eləmək istəyirik. Sabah o çıxıb gelir. Her şey yine olduğu kimi kalacak. Ha. Sence bu yaxşı işdir? Ha. Sizden xahiş edirəm, özünüzden çıxmayın. Sen öldürə bilərəm. Baxmayaraq ki, gücünə nəfəs alıram. Derman qəbul eləməyi unutmayın. Mən getdim. Yine de Nigar yaxşıdır. Şimdi Nina'nı götürüp düz restorana. Artık masa sipariş olunur. Bağışlayın, artık biletiniz yoktu. Hayır, yoktu. Təəssüf. Mən demək istəmirdim ama sən yaxın adamımsan. Səndən gizlətməyəcəm. Biz bir-birimizi artık uzun illərdir ki sevirik. Mən bunu o dəqiqə başa düşdüm. Ona göre de çalış mənim ailem barədə danışmayasan. Yaxşı. Özü de belə bir gündə. De. Artık biletiniz yoktu. Hiç olmasa bir dənə. Yox uşaqlar, yoxdur. Sen yani başa düşmüşsün. Ah uşağı değilsen. Her şeyin bir həddi hüdudu olmalıdır. Nina'nın sana yazığı gelir. Sen özün başa düşmelisin, artık buna son koymak lazımdır. Bilirim sen onu sevirsen, əzab çekirsen, sorun olsun. Gör artık neçe il keçib. Sen hiç olmasa öz hayatın barədə fikirləşmisən. Bir sözlə hiç neye ümid bağlama. Bunu o özü senden xahiş elədi. Ha. Daha təxirə salmaq olmaz. Mənim artık 40 yaşım olacaq. Adam hətta xəcalət çəkir. Hamının oğlu, qızı, mənimsə... Qız xoşuna gəlir. Yaxşı qızdır. 25 yaşı var. Ali təhsillidir. Bizdə sarayda işləyir. Ne istiyorsan. Elbette bunu təxirə salmaq olmaz. Hayatta ümumiyyətlə heç nəyi təxirə salmaq olmaz. Hə? Bax, bu sənə çatacaq. Nədir bu? Toya dəvətnamə.
Mən artıq sifariş eləmişəm. Qəşəngdir. Səndən xahiş edirəm. Çox xahiş edirəm. Sən toya gəlməlisən. Bircə günlüyə. Dostluğumuzun xatirinə. Bu bir qismətdir ki, mən sənə rast gəldim. Hə, düz deyirəm. Yoldaşını da, uşaqları da götür gəl. Mən çoxdan gəlmək istəyirəm, Alik. Çox istəyirəm. Xüsusən də sənin toyuna. Bilirsən ki, mən sənə necə münasibət bəsləyirəm. Amma nəsə alınmır. Hərdən bir iş çıxır. Nəsə mani olur. Xaricə ezamiyyətlər, beynəlxalq kongreslər, başa düşürsən, heç cür imkan tapa bilmirəm. Yaxşı, dilxor olma. Mən çalışaram. Hər şey ola bilər. Hə, hə. İndi bir mövzu üzərində işləyirəm, başa çatdırıb məzuniyyətə çıxacam. Bu Kizotovadır. O qızğın əsr filmində oynayır. Hə, hə, Batanovskinin yubileyidir. 50 illiyini qeyd edirlər. Batanovskinin? Hansıdır o? Odur, ağ kostümlü. Sən bir işə bax. Doğrudan da Batanovskidir. Alik. Sənin sağlığını içmək istəyirəm. İstəyirəm, biləsən ki... Hər nə olursa olsun... Biz dostluq. Sən həmişə istər çətin vaxtında, istər yaxşı vaxtında mənə bel bağlaya bilərsən. Bunu uşaqlara da dey. Çox sağ ol. Bilirsən, mənə çətin olanda, özümə yer tapa bilmirəmsə, həyatda çox şey olur. Hə, əlbəttə. Bax, onda bilirəm ki, mənim sanqaçaurum var, məni istəyən uşaqlar var, onlar məni başa düşər. Biz axı dostuq. Dostuq ya yox? Əlbəttə dostuq. Fikirləşirəm ki, bax, görüşəcək. Və mənim yenidən həyata inanım artacaq. Doğru sözümdür. Mənə inanırsan. Nə danışırsın? Əlbəttə inanıram. Axı, biz dostlarsız bu həyatda nəyə gərəyim? Əvvəlcə mən gözlərimə inanmadım ki, bu Batanovskinin özüdür. O inzibatçı təsdiq edəndə də inanmadım. Yalnız sən onunla qucaqlaşıb öpüşəndə buna inandım. Mən heç bilməzdim artistlər, belə sadə və adi olurlar. Bax, bunu düz deyirsən, elədir. Bəs burada yaşamaq niyə xoşuma gəlir? Bizdə kimsə bir balaca nəyəsə nail olan kimi başlayır özünü dartmağa. Burada isə kim olursan ol, akademik, nazir, xalq artisti, fərqi yoxdur. Əgər sən onunla dostluq edirsənsə, deməli, eyni bərabər adamlarsız, bildirəm. Heç vaxt özünü səndən artıq adam kimi aparmaz. Bax, məsəl üçün bizim fabrikdə. Hansı fabrikdə? Yəni, akademiyada. Bizdə zarafatla belə deyirlər, bildin? Aydındır. Bir sözlə tamam başqa abhavadır. Buyur. Sağ ol. Narahat olma. Mən öz həyatımdan razıyam. Gəl, bir razı olma. Burada mənim işlərim qaydasındadır. Uşaqlara da çatdır. Mütləq çatdıraram. Sən rahatlan, mən bu dəqiqə. Hə, indi bütün şəhər biləcək ki, sən laureatsan.
Bugün biz sanki Kür çayında çimdik. Çok necə sağ ol. Necə də şəllənib əylənirdik. Yadındadır, bizim avarlı qayığımız vardı. Bir dəfə suda çevrilmişdi, Oktay da batırdı. Mən deyirdim, üz, sahilə üz. O isə deyirdi, necə üzürlər? Bəs bizim mahnımız yadındadır? Əlbəttə. Kimin üçünsə Singapurda yaşamaq xoşdur. Bizim üçünsə burada yaşamaq dayan, xoşdur. Dayan, mən bu dəqiqə. Кому-то может статься жить лестно в Сингапуре, а нам неплохо, братцы, и здесь, в Сангачалуре. Кому-то может статься жить лестно в Сингапуре, а нам неплохо, братцы, и здесь, в Сангачалуре. Порой бывает солнце, скрывается в тумане, форель с крючка сорвется, и девушка обманет. Но друг всегда поможет, когда придется туго, и мы с тобой тоже всегда поможем другу. Как кому-то может статься жить лесно в Сингапуре, а нам неплохо, братцы, и здесь, в Сангачауре. Kimin üçünsə Singapurda yaşamaq xoşdur, bizə isə qardaşlar burada, Sangaçaurda yaxşıdır. Qulaq as, sən məni bağışla, amma hər halda sən bir-iki günlüyə evə gəlsən pis olmaz. Yaxşı deyil. Məzarı qaydaya salmaq lazımdır. Elə evdə baxımsız qalıb. Haqlısan, Alik. Hamının qarşısında günahkaram. Sən çox da narahat olma. Biz tez-tez qəbr üstə gedirik. O sağ olanda da biz ona baş çəkirdik. Çox sağ ol. Çalışaram, gəlim. Əlimdən gələni eləyərəm. Sən yat, dincəl. Gecən xeyrə qalsın. Xeyrə qarşı. Xoş gördük, dayı. Xoş gördük. De görüm, necəsən? Yaxşı deyiləm. Sən necəsən? Pis deyiləm. Xanımınla görüşdün? Görüşdüm. Necə oldu? Yaxşı. Danış görək, danış. Nə danışım? Həmişəki kimi. Yedik, söhbət elədik. Yalandı. Yoxsa dalaşmısınız? Hə. Bu çoxdan olmalıydı. Amma qorxuram bu çox çəkməyə.
Niye susursan? Düz demir ha? Yok. Sen ne demek istiyorsan? Yoksa bu tehkirlerden... Nece diyenler, istihzalardan... Artık bezmişsen, buna son koymak istiyorsan. Tesevvür edin ki ha. Böyle. Neynek? Size bir işim düşüp. Böyle de bilirdim. Buyur, de görek. Aydındı. Ne kadar? Çok. Neye göre? Eve gitmek istiyorum. Sangaçavra gitmek istiyorsan? Ha. Nasıl olur? Dostumun toyudu. Ne olsun? Ben söz vermişim ki geleceğim. Sen ona hakikati demişsen? Yok. Ne yüzden gideceksin? Hem de istiyorum baştaşı sipariş edeyim. Pulu baştaşı için istiyorsan? Tekçe ona göre yok, hediye için, bilet için. Haradasa 500-600 manat. Yok, vermeyeceğim. Ben kaytaracağım. İş bul da değil. Mesne dedi. Mesela ondadı ki sen orada cemaatin gözüne kül üfüreceksen. Bense bu akma hokkalarda iştirak edemeyi istemiyorum. Anamın kabrine baştaşı düzelttirmek hokkadı. Size ne serfeli değil, onu eşitmirsiniz. Ben her şeyi eşitirim. Çok yakış eşitirim. Baştaşıya 200 manat da besleyer. Siz bilirsiniz mermer neçiyedi? Çek elini. Mermer. Bir adamın çıpılı yoktu, mermerden danışmamalıdır. Ve bir de... Yeri gelmişken ananın ölümünden 3 yıl geçip bu iller arasında bir hayli pul yığmak olardı. Belki hiç borç da götürmek lazım gelmezdi. Bela, sizin pencayınızı temizlemeye vermişim. Bu gavs, pulun kalığı, maşının açarları. Bağışla, bağışla, bağışla. Bağışla, yakşı, bağışla beni, bağışla. Bağışla. Benim ölümümden sonra sana hakikati diyen olmayacak. Niye? Çünkü hakikati demek için gerek onu bilesin. Sen hamıya yalan deyirsen, sen biz bütün yalan içindesin. Sen hamıdan çok özünü aldatırsan. Sen ananı peşman elememe için yalanlan üniversite dahil olduğunu uyduranda ben bunu başa düştüm. Ona göre de bunu hiç kime demedim. Hatta kohumlara da. Hiç kime. Lakin artık anan yoktu. Çoktan. Bu yalanları kim için uydurursan? Özüm için. Benim yalanlarımın hiç kime ziyanı yoktu. Burada sen sehf veriyorsan benim azizim. Bütün yalan danışanlar fark edemez bu yalanın zararı var ya yok. Evvel ahir öz yalanlarının kurbanı olur. Bu sarsılmaz bir kanundu. Bu hamya her bir kese aitti. Her bir kese. Bah, ferdi şahsiyetten tutmuş içtimaiyete kadar. Bak burada, bu el yazmalarda bunun miktarı katiyen gösterilmir. Dayan, dayan. Para gelirsen. Dayan diyorum sana. Sen ne bilirsen pula simicli geliyorum. Ah, bak. Hamıya salamlar. Salam. Nedi? Məncə layiqlidi. Nə münasibətləşənlər, Reyhan? Xoş gəldik. Qonağımız var. Televizora çəkəcəklər. Kimi? Bir adam taparlar. Səni. Xeyr, sizi çəksələr daha yaxşıdır. Edik. İrina, əzizim mənim. Lazım deyil. Dünən məşqə niyə gəlməmişdin? Axı danışmışdıq. İmkan olmadı.
Şənbe günü de gelebilmeyeceksin, hə? Bilmirəm. Şənbeyə kimi yaşayarıq, görərik. Fabrikdə hamıya məlumdur ki, sən özün haqqında heç vaxt heç neyi bilmirsən. Neyim, həyatım belədir. Büsbütün gözlənilməz. Nə var, nə yox? Salamatlıqdır. Bura bax. Sən bir 20 dəqiqədə yuban. Mənim vacib işim var. Səndən çox xahiş eləyirəm. Yaxşı. Amma müdiriyyəti xəbərdar elə. Aha. Hə, budur o. Hə. Xoş gördük. Salam. Televiziyadanıq, çox şadam. Salam. O bizim müğənnimizdir. Əli oxuyur. Yaxşı ustalardan biridir. Çox gözəl. Yox, yox, yox. Siz nə danışırsınız? Mən başqalarından fərqlənmirəm. Bax, siz onu çəkməlisiniz. Vidya! Biz nə oxuyuruq, nə də oynayırıq. Bizim nəyimizi çəksinlər. Verilişi hansı proqramda göstərəcəklər? Dördüncüdə. O ancaq Moskvada göstərilir. Bütün ittifaqda. Yox, yoldaşlar. Pyotr Stepanoviç, xahiş edirəm, məni bu işdən azad eləyəsiniz. Mənim qonağım var, dostum gəlib. Məni müdür gözləyir, mən çəkilə bilmərəm. Biz sizin vaxtınızı çoxalmarıq. Yox, yoldaşlar, yox, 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 yox. Mən kameranı görən zaman, məndə tik başlayır. Nə, nə? Tik, yəni gözüm başlayır atmağa, baxın. Sizlə rahat olmuyor. Qulaq as, Səfərov, sən başa düş. Bu səndən çox bizə lazımdır. Təsəvvür eləyirsən, bizim fabriki bütün ölkədə göstərəcəklər, hamı baxacaq. Elə pisi də budur da. Nə? Hə, heç nə. Mən sənin özünü də ora göndərərəm. Birlikdə hərlənərsiniz. Saat 6-ya hazır olsun. Salam. Nədir, yenə instituta daxil olursan? Xeyr, mən... Bu 10 il ərzində sən mənə nə qədər yalanlar demsən? Bəlkə... Mən fabrikdə cəmi 9 ildə işləyirəm. Olsun 9. Bəs siz özünüz? Nə mən özüm? Siz məyər həmişə düz danışırsınız? Müqayisəyə bax. Mən bu boyda istehsalata rəhbərliyə eləyirəm. Mənim neçə işçim var, hə? Nərdən əlbəttə nəsə artıq vərdə verməli olursan. Yalnız işin xeyrinə görə elə-belə boş-boşuna yox. Həyatda elə-belə boş-boşuna heç vaxt heç nə eləmirlər. Hər şeyin bir səbəbi olur. Yaxşı, yaxşı. Bu nədir? Nə yazmısan burada? Xahiş eləyirəm mənə öz hesabıma, növbədən kənar məzuniyyət verəsiz. Hansı əsasla? De görüm mən, əmirdə nə yazmalıyam? Ailə vəziyyəti ilə əlaqədar olaraq. Axı, hansı ailə vəziyyəti? Onda səhhəti ilə bağlı. Sənin arayışın var? Danış görüm. De görək nə olub? Evə getməliyəm. Ananın yanına? Hə, doğrudan, anan rəhmətə gedib. Bəs onda niyə gedirsən? Lazımdır. Necə yəni lazımdır? Onda hamı gəlib desin ki, lazımdır. Bura istehsalat müəssisəsidir, başa düşürsən? Məsuliyyətli işdir. Bu axırıncı dəfədir. Nədir axırıncı dəfə? Hər şey. İcazə verin, gedim. Hər şey dəyişəcək. Sizə söz verirəm. Kolya dayı.
Edik oğlum, o gelmir. Necə gelmir? Bilmirəm, yəqin nəsə olub. Siz ona dediniz ki mənə? Bu dəqiqə, gözlə. Bütün albom ancaq ikisinin şəklidir. Çimərlikdə, yelləncəkdə yellənən, sonra isə onu əlləri üstə gəzdirir. Özüm görmüşəm, rəngli şəkillərdir, yüzdən... Dayan, görək. Alib! Nə albomdur? Hə? Sən onu arda görmüşsən? Onlara getmişdim. Hə? Əşyalarını yığışdırırdı. Hə, hə? Dedi ki, gəl kömək elə. Mən çamadanı şqaftan götürdüm. Açanda gördüm ki, albom var. Birində rəfiqələri ilə... Hə? Çəkdirdiyi şəkil idi. O birində isə... Yalnız onunla çəkdirdiyi şəkil idi. Xızından uydurursan. Hər yerdə qucaqlaşıb öpüşürdülər. Kim ilə? Budur. Özün bax. Alib. Alib, eşitmirsən, çağırıram. Nədir? Edik Moskvadan zəng eləyir. İndi gəlirəm. Gizlətsən də bunu hamı biləcək. Alo, Edik, sənsən? Hə, orada nəsə olub? Hə, yox, heç nə. Qulaq as, Alib, toyun nə vaxtdır? Toy... Toy... 17-sində. Biri gün mən orada olacağım. Aha, biz səni qarşılarıq. Sağ ol. Amma deyəsən nəsə olub, hə? Gələrsən, deyərəm. Yaxşı, hamıya salamdır. Oldu. Nə oldu? Deməli, evlənirsən onunla? Diqqət, diqqət. Çox sağ olun. Sərnişinlərin nəzərinə. 857 nömrəli Bakı-Moskva reysi ilə uçan sərnişinlərin bilet və yüklərinin qeydiyyatı bitmək üzrədir. Bacarmadım. Sən telefonda mənə deyəndə ki, gedirsən dözmədin. Tez sözümü yetirdim. Diqqət, diqqət. Sərnişinlərin nəzərinə. Xayiş edirəm, lazım deyil. 857 nömrəli Bakı-Moskva. Nə lazım deyil? Mən hər şeyi sənə dedim. Hər şeyi? Hə, hər şeyi. Gəl, bir də sevgidən danışmayaq. Səni başa düşmürəm. Məni çoxdan başa düşmürsən. Sənə nə olub? Məni sevmirsən? Xayiş edirəm, bunu aydınlaşdırmağın yeri deyil. Yox, cavab ver. Diqqət, diqqət. Sərnişinlərin nəzərinə. 857 Görünür sevmirəm. Nə danışırsan? Özüm mənə məcbur elədin. Nə fərqi var, sən bunu niyə dedin? Həqiqətən belə fikirləşirsən? Hə. Mən inana bilmirəm.
Özünü elə göstərmə, güya sən belə fikirləşmirsən. Artıq çoxdan bizim aramızda heç bir sevgi yoxdur. Sadəcə bu sevgini başqalarının qarşısında təcəssüm etdiririk. Niyə? Bilmirəm. Sən daha yaxşı bilərsən. Görünür, bu cür yenilməz. Güclü sevgiyə hamının həsəd aparması çox xoşdur. Əslində isə bu sənin üçün yalnız bir oyun, əyləncə olub. Düz deyil. Bu oyuna 10 il sərf eləmişəm. Mən də. Səninki hər şeyin var. Evin, ərin, elmin. Yenə başlayırsan? Hə, başlayıram. Mən hər şeyimi itirdim, hər şeyimi. Daim yalan danışıram, dostlarımdan qaçıram. Məcbur olub anamı da aldatmışam ki, güya universitetdə oxuyuram. Amma mən bunları sənə görə eləmişəm ki, Moskvada qalım. Kim mani olub ki, oxuyasan? Sən mənə mani olmuşsan, sən. Sənin ucbatından mən nə birinci il, nə də sonra daxil ola bilmişəm. 10 il sən bu lənətə gəlmiş sevgi oyununu oynamışsan, amma əslində çoxdan bu sənin üçün ağır bir yük imiş. Düz deyil. Aleksənin adından hər şeyi dedi. Dayan, dayan. Səni sevirəm, doğru deyirəm. Sadəcə yorulmuşam. Bu keçib gedər, inan mənə. Niyə susursan? Hər şey sən düşündüyün kimi asan deyil. İstədiyin var? Yox. Amma sənə dediklərim doğrudur. Mən daha nə özümü, nə də başqalarını anlatmaq istəmirəm. Gəl bununla qutaraq. Bu nədir? Dayının medalı? Bəs yalan danışmaqdan bezmişdin. Nina, mən getməliyəm. Axı, niyə? Özünü uşaq kimi aparırsan. Axı, sən... Alegin dediklərinə inanmamalıydın. O qəstən səni acıqlandırmaq üçün bunları deyib. Bəs hoqqabazlıq elədin. Mən hoqqabazlıq eləmirəm. Mənə sadəcə ağır gələn budur ki... Bütün uğursuzluqlarına görə məni günahkar hesab edirsən, mən illərlə buna dözmüşəm. Sənin hər bir istəyinə, arzuna əməl eləməyə çalışmışam. Çətin günündə yanında olmuşam. Mənim üçün bircə dəfə ağır çətin olanda isə sən məni atıb gedirsən. Bizdə evdə vəziyyət çox gərgindir. Belə bir vaxtda sən başqasının medalını fəxrlə yaxana taxıb gedirsən və təmtaraqlı sözlərlə bunu müşayiət eləyirsən. Yəni bu nəyisə dəyişir. Lazım deyil, Nina. Eyni şey barədə nə qədər danışmaq olar. Mən gedirəm keçmişimlə bəzi haqq hesabları ayırt eləyim. Və sonra hər şey dəyişəcək. Başqa cür olmalıdır. Özün də bilmirsən nə istəyirsən. Onu bilirəm ki, bu axırıncı yalandır. Nə vaxt qayıdacaqsan? Çox qalacaqsan? Bağışlayın. Gören kimi başta çekmeye. O yəqin yumuşak vagondadır. Hı. Oğlum! Hey!
özünü ki var. Salam, salam. Çık, çık göre. Nehayet şerif çık. Sizi görmeme şadam dostlar. Hoş gördük. Hoş gördük, salam, salam. Yok, yok, fotoğraf neye lazım? Çek, kahramanı çekilin, mütlak çekme. Ha, çek. Darıkmıştım sizin için. Öyle bizde. Bu neye lazımdır? Ben seni başa düşeceğim ama lazımdır. Bir balaca materyal hazırlamak istedim. Təxminən 200 sətirlik. Mənə salam. Cəmi bir iki günlüyə gəlmişəm. Sizinlə birgə olmaq istərdim. Rəsmiyyətsiz filansız. İstəməzdim bunu çox adam görsə. Bir məylə artıq qəzetlər hamısı bilir. Unutmusan hara gəlmişsən, ha? Ha, nədir? Keç. Keç. Sağ olun, sağ olun. Sən narahat olma. Sən elə bir yerdə yerləşdirir ki, hər yeri ələy-vələy eləsələr də tapa bilməzlər. Ora haradır? Hava çəkmə mərkəzi. Oranı təzəliyicə dikib qutarıblar. Ora əla yerdir. Xoşuna gələcək. Çox sağ ol. Sən heç dəyişməmsən. Afərin. Sənsə dəyişmirsən, məşhur olmursan. Bura sakitliydi, dincələ bilərsən. Kənar adamları bura bıraxmırlar. Avar çəkənlər isə çox sakit adamlardır. Bu da olar. Gəldilər, gəldi alımca. Uşağa kömək lazımdır. Çox bacarıqlı uşaqdır, o vunderkinddir. Ona kömək eləməlisiniz. Cəmi bir neçə dənə söhbət eləmək lazım. Uşağın o qədər gözəl fikirləri var. Bu şəhərdə hamını ötüb keçib. Onu heç kim başa düşmür. Bir adam lazımdır ki, onu qiymətləndirsin. Oyun gedişlərinin statistik əli nəzəriyyəsi. Biyeslərin yanaşması. Yaxşı dostum, yaxşı. Amma biraz sonra. Yalvarıram. Onun işə tanış olmalısınız. O çox ağıllı uşaqdır. Çox məmnun olacaqsınız, razı qalacaqsınız. Yaxşı, yaxşı. Mütləq tanış olaraq. Narahat olmayın, işlər qaydasında olacaq. Buyur. Keç. Əşyalarını qoy bura. Hə, xoşuna gəlir? Əla. Moskvadakindən fiş deyil. Ver mənə. Çox sağ olun. Dəyməz. Burada kimisə paltarları var. Yəqin Ramizindir. Yox, mənim deyil, Oktayındır. Yenə Nailə ilə dalaşıb. Doğrudan, hanı? Nə işlə məşğul olur? Nə ilə məşğul olur? O yenə işini dəyişib, indi məktəbdə metodist işləyir. O sənə mani olmaz. Burada otaq çoxdur. Pivə çək. İçək. Bəlkə qazanxanaya gedək. Əla xərçənglər hazırlamışım, pişirlər. Dayan görək, qoy bir nəfəsini dərsin, nə olub sənə? İstəsəniz, mən gedib gətirə bilərəm. Onda gəl gətir. Bu dəqiqə. Hə, dostlar. Gəlin, ötən günləri yada salaq. Nəhayət ki, bizi də yada saldın. Bura bax, Edik. Aydını niyə gətirməmsən, hə? Hə. Onlar Bağdadlar. Uşaqlar kürdə çimərdilər, adaya balıq tutmağa gedərdilər. Yadındadır, uşaqlıqda biz necə balıq tuturdu. Yaxşı ki, Alik evlənmək qərarına gəldi. Bəs necə, yoxsa biz onun üzünü heç vaxt görməzdik. Nə danışırsınız uşaqlar, yox, mən onsuz da... Yiyəcəyəm də, kimsə bunu ona deməlidir. Oktay, xoş gördük. Mühakimə eləmək asandır. Bəs kim həqiqəti onun üzünə deyəcək? Bəsdir, qurtar. Mən qurtarım. Siz onun barəsində nələr deyirdiniz? Maraqlıdır. Onu görən kimi hamınız yumşaldınız. Bir bunlara baxın, görünə can fəşanlıq eləyirlər. İndi bunun vaxtı deyil, Oktay. Axı, vaxtı kim təyin eləyir? Həqiqəti vaxtında yerində demək lazımdır ya da heç vaxt. O bilməlidir, biz onun barəsində hansı fikirdəyik. Bunu kimsə ona deməlidir, ya yox. O Moskvaya gedən kimi bizi yaddan çıxartdı. Hə, gedən kimi.
Biz bugünün değil neçe illerin dostuyuk. Biz tikemizi birbirimizle bölmüşük. Yani hiç olmasa birce defa yada salmak olmazdı. Her anın bir kuruluşu var Oktay. Dostlardan gizlenir. Hiç onun ünvanını bilmirik. Niye bilmirik? Bilirik. İndi bilirik. Bes evvel. Senden yalnız bu talep olunurdu. Yani bu üç yıl ərzində ananın mezarına adı bir baştaşı koyabilmezdin. Belki kazancın azıydı. Maşın almağa tez pul tapırsan. Duramızı necə aldatdığını hala demirəm. Eğer imkanın yoksa söz vermek lazım değildi. İmkanın buraya hiçbir dəxli yoktu. Bu sadece terbiyesizliydi. Anın quruluşu belədir. Ne quruluş? Eğer bizim pulumuz olsaydı, hiç sana ağız açardık. Hiç bak ne elime, ay! Orada hiç kim yoktu. Nailə, yaxşıdır, Nailə. Birbaş evə. Ayıb da axı. Danışma. Nəzərə alın. Eğer onu bura getirmeye son koymasaz, bu lanete gelmiş merkezi bağlattıracağım. Elbette. Mən günahkaram uşaqlar. Amma məsələ ləyaqətsizlikdə deyil, sadəcə vəziyyət elə gətirdi ki, o vaxt Ramizin xahişini yerinə yetirə bilmədim. İndi dəqiq xatırlamıram, deyəsən xaricə getdim, sonra da yadımdan çıxdı. Əlbəttə bilirəm, buna haqq qazandırmaq olmaz. Eybi yok, olan şeydi. Heç bir incilik olabilmez. Esas odur ki, sen burada bizimlesen, kalanı boş şeydi. Bu düzelen işte. Həmin o 1000 manat, Ramiz'e de o vaxt lazım olduğu kimi indi de lazımdır. Doğrudan? Ha, onun arzusu hele de arzu olarak kalmaqdadır. Kulaksın, ben öz səhvimi düzeltmeye hazıram. Eminim ki, bir de böyle səhvler olmayacak. Hmm. Pul neyine gereğiydi onun, yadımdan çıkıp. O toyuq saklamak istiyor. Toyuqçuluğa məşğul olmak istiyorum. Nedir ki? İsti toyuq yeni dikmək istəyirəm, bəs salam. Hə, yadıma düşdü, doğrudur. Toyuq yaxşı şeydi. Birinci seriyanın sonu. Filmi dublaj etdilər. Respublikanın xalq artistləri Hacı İsmailov, Ramiz Məlik, əməkdar artistlər Həmidə Ömərova, Ədalət Məmmədov, Elxan Quliyev, aktyorlar Venerə Abbasova, Gönçə Ağabəyli, Ruslan Nəsirov, Vüsal Murtuzəliyev, Qədir Hüseyin İsmailov. Film Azərbaycan Televiziya və Radio Verişləri Qapalı Səhmdar Cəmiyyətində dublaj olunub. SSR Dövlət Televiziya və Radio Komitəsinin sifarişi ilə Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasının istehsalı 1980-ci il. Anın quruluşu. Nə deyirsən, müəllim? Nə vaxt qutararsız?
Bir haftaya hazır eləyərik. Mərmər var. Taparıq. Onda başlayın. Bəs pul? Sabah səhər gətirərəm. Sen demiştin evi almak istiyorsan. Ben demiştim. He. Anamın defin gününde. Defin gününde? Nasıl yadıma gelmiyor? Ben özüm sana dedim. He özün. Ben hele o vakit seni danladım da. Neye göre? Definde böyle şeyler danışmazlar. Ama biz artık kabristan'dan kaytmıştık. He yadına düştü diyesen. Ne olsun? Hiç ne öyle böyle. İndi ev almak istiyorsan ya yok. Sen o vakit razılaşmadın. İndi gördüğün kimi razıyam. Mene pul lazımdı. Bağ için. Meğer senin bağın yoktu. Var, təmir eləyirəm. Yaxşı, sen eve göre ne kadar istiyorsan ha? Bilmirəm. 6000. Diyesen sen o vaxt bu kadar verirdin. Mən 6000 verirdim. Doğrudan. Meğer yadında değil. Sağ olun. Ne de yadına gelmiyor? Nasıl hatırlayıram ama... Bu... 3 yıl bundan qabaq olub axı. Ne değişib ki? Çok şey. Ha, çayını iç. Sağ ol. Hara, biz de konuşmamışız. Sen hemşeci gibi özünden tez çıkırsan. Eyler, söhbet eliye, çay içey. Danış görək ne var, ne yok. Ümumiyyətlə, mənə ikinci ev lazımdı ama... indi... Vəziyyət biraz değişib. Açıq danışa bilərsən, yoksa pulun yoktu. Necə deyim? Açıq de. Qiymətdə biraz düşersen, ha? Ne kadar verebilirsin? Bilmirəm, 5000. Razıyım. Razısan? Ha. 5000. Ha. Ev, tövlə, bax. Hamısı birlikte, ha? Hamısı birlikte. Pul mənə təcili lazımdır. Ne vaxt? Sabaha. Ama bilirsən, bu barədə heç bir söz demək lazım değil. Yaxşı? Sən mənim canım.
Benim dalımca gelirsen. Gedek. Bizi Moskva'yla ne vaxt çalıştıra bilirsiniz? Sizi yergin ki teziyle çalıştırarım. Beli. Moskva? Moskva 5. kabine. Alo? Strijov? Salam. Edikti. Profesör Bayramov'un kohumu. Sangaça oradan danışıram. İzah eləmək çətindir. Bura Moskvadan çox uzaqdır. İşlərin necədir? Aha. Mənim səndən bir kiçik xahişim var. Burada bir uşaq var. Məktəbli. Çox istedadlıdır. Onun məndə yazılmış dəftəri var. Müxtəlif tənliklər, düsturlar və s. bu kimi riyazi məsələlər. Onu necəsə kömək eləmək olar? Yəni... Bacarığını, qabiliyyətini yoxlamaq üçün. Çox mürəkkəb düsturlardır. Səhvə-səhvə dalıca. Necə fikirləşirsən, əgər 4-cü sinif şagirdi bu cür düsturlar həll eləyirsə, deməli, o çox bacarıqlıdır. Hə, amma bu yaşda olan hər uşaq bunu bacarmaz. Nə deyirsən? Deyirəm, neyniyək? Bəlkə mən sabah onun dəftərini sənə göndərim. Olar? 2 gündən sonra mən sənə zəng vuraram, oldu? Yaxşı, hələlik. 7-ci məşğələ. Əllərin vəziyyətini dəyişirik. 1-2 1-2 1-2. Əlləri gərgin saxlamayın. 1-2 1-2. Kimdi? Hələ yatırsınız? Hə. Nə vaxt duracaqsınız? Bilmirəm. Bəs təxminən? İndi saat neçədir? 7. Birazdan gələrsən. Nə vaxt? Günün 2-ci yarısı. Daha yaxşı sabah. Mənim qeydlərimi oxudunuz? Yox, oxumamışam. Hələ vaxtım olmayıb. Bəs bugün nəyə niyəcəksiniz? Oğlan, mən axı sənə dedim, get sabah gəl, bugün mən məşğulam. İç, iç. Sən elə getməmsən? Bağışlayın, onlar siz aşağıda gözləyib. Niyə? Riyazət haqqında söhbət eləmək istəyirəm. Sabah balaca, sabah, mən səndən xahiş edirəm, bugün mən çox məşğulam. Sabaha kimi qeydlərimi oxuyarsınız. Çalışaram. Moskva, Novoşarov küçəsi, mənzil 14, ev 5, Strijova. Ali, səhər tezdən xeyir ola. Məsləhətləşmək lazımdır. Nə olub, nə məsələdir? Bunu mən uşaqlara deyə bilmərəm. Onlar başa düşməzdir.
Sen mədəni, ailəli adamsan. Danış görək. İşlər pisdir. Heç bilmirəm neyim. Bir gün toydur. Amma gəlin... Yox. Necə yoxdur? Bəs necə olur? Gəzəyənin biriymiş gəlin. Budur. Hə. Bəs oğlan kimdir? Məni də elə bu maraqlandırır da. Onun dalıca gəlir. Kim? Oğlan. Yox. Nəyə görə belə fikirləşirsən? Qız onun yanına gedir. Yox, o buradadır. Dalaşmısınız? Yox. Onda bəs nə məsələdir? Mən başa düşmürəm. Hə? Necə yəni nə məsələ? Bəs bu şəkillər? Yəqin çoxdan çəkilib. Nə olsun? Ali. Hə? Neçə yaşın var? 36. Bəs onun? 25. Nə vaxt tanış olmuşsunuz? 6 ay olar. Ali, sən yenə fikirləşirsən. O 25 il oturub gözləyib ki, sən nə vaxt gəlib ona evlənmək təklif eləyəcəksən, hə? Axı, hər halda o canlı insandır. Çox canlıdır. Bu şəkillər peydə olmamışdan əvvəl ondan şübhələnirdin? Yox. Onda hesab elə ki, onlar olmayıb. Onda bu şəkillərdən çox, lap çox. Azı 100 dənə. Onları da elə belə, cırat. Alınmayacaq. Sonu hər şeyi bilir, bunu o mənə gətirib. Qızın özü ilə danışmısan? Yox. Mən səninə xahiş edirəm. Toyu təxirə sala bilmərəm. Artıq gecdir. Başqa gəlin axtarmaq lazımdır. Sən Ali ilə danış. İzah elə ona, başa sal. Mən bacarmaram. Bunun üçün nüfuzlu adam lazımdır ki, o utansın. Bağışlayın. Aliyə Nəzərovanı necə görə bilərəm? Aliyə Nəzərova hardadır? Çox sağ olun. Aliyə hardadır? Deyirəm, Aliyə hardadır?
Kim lazımdı? Siz danışırsınız. Size kim lazımdı? Mene Aliye lazımdı. Aliye mene. Hoş gördük. Salam. Benim size sözüm var. Ben Alik'in dostuyum. Ha, edik siz Moskva'da. Ha, Alik danışırsın hakkınızda. Gözleyin bu dege. Gide. Onlar sizi başa düşür? Ha, onların dilini öğrenmişim ki. Bura buyurun. Hı hı. Öğrenmişim ki olana tamaşa hazırlayayım. İndi çay konağı eləyəcəm. Bəs, necə demək lazımdır ki, çox sağ ol, mən içmişəm. Maraqlıdır. Moskvada hətta mimika və hərəkət teatrı var. Orada olmuşsunuz? Yox, mən çox az yerdə olmuşam. Deməli, işiniz çoxdur, vaxtınız azdır. Alik danışıb mənə. Moskvada olarkən, demək olar, hər gün teatra gedirdim. Hətta Taganqaya da. Moskvada olmuşsunuz? Hə, bir dəfə. Üçüncü kursdan sonra. İndi ümidlərim Alikadır. Söz verib toydan sonra Moskvaya gedək. Bu mənə çox lazımdır. Mən rejissoram. Öz fəaliyyət teatrı olsa da hər halda rejissoram. Əyləşin. Çox sağ olun. Mənə sözünüz var idi. Təəssüf ki, xoş xəbərlə gəlməmişəm. Bu sizdə hardandı? Alik verib. Pis oldu. Alik belə şeyləri bağışlayan deyil. Hə, elədir. O bunu hardan tapıb? Bunun daha mənası yoxdur. Bu həqiqətdir. Günahı isə yumaq lazımdır. Yazıq Alik, mütəssirdir. Hə. İndi necə olacaq? Deməli, ailə xoşbəxtliyimiz zərbə altındadır. Deyəsən elədir. Siz də göndəriblər ki, mənə məlumat verəsiz. Hə. Aydındır. Siz məni bağışlayın. Amma sizin Aliklə başqa-başqa adamlar olduğunuzu başa düşmək üçün məncə bir neçə dəqiqəli ünsiyyət kifayətdir. Yoxsa mən səhv eləyirəm? Əlbəttə, bu belədir. Bununla belə siz ona ərə getmək istəyirsiniz. Mən ədəbsiz hesab eləməyin, amma sadəcə... Mən də... Buna oxşar vəziyyətlərə düşmüşəm. Düzdür, həmin adam Alikin tam əksidir. Xasiyyətlərimizdə uyğunsuzluq var idi. Sizdəki kimi müxtəliflik. Bizim zövqümüz, insanları qiymətləndirməyimiz də başqa-başqa idi. Bir sözlə, müxtəliflik həddən artıq çox idi. Bəs nə ilə bitdi? Əlbəttə, axırı yaxşı olmadı. Ayrıldıq. Sözün düzü, indi sizə danışdıqlarımı çox gec anlamışam. İndi başa düşürəm ki, bizim evlənməməyimiz necə böyük xoşbəxtlikdir. Sizin Alika ərə getməyinizi necə izah eləmək olar? O yaxşı oğlandı, böyük ürəyi var, səmimidir, amma buna sevgi demək olmaz. Həh, bu sevgi deyil. Bunu gizlətmirəm. Gizlətməyə heç ehtiyac da yoxdur.
Güya bu kimisə maraqlandırıb. Hər halda Aliki yox. Ona başqa şeylər lazımdır. Alika gələcəkdə onun uşaqlarına yaxşı ana ola biləcək. Nəcibsə, gözəl qız lazımdır. 25 yaşım var. Buradaki anlama göre mən artık ərə getmək arzusunda olan qarınmış bir qız sayılırım. Demək olar ki, bu belədir. O mənə təklif elədi. Mən qəbul elədim. Çünki mən də istəyirəm ki, evim, uşaqlarım olsun. Bu şəhərdə tək yaşamaq çətindir. Alik isə bu həyatda mənə bir növ dayaq idi. İndi isə bu arzudur. Sevmək. Çətin daha kimisə sevəm. Niyə siz elə fikirləşirsiniz ki, daha heç kimi sevə bilməzsiniz? Çünki artıq doymuşam. Ömürlük bəs eləyər. Gəlin çay içək. Qəribə vəziyyətdir. Bu ağırlıqda bir yüngüllük hiss eləyirəm. Sanki mühüm ağır vəziyyətdən xilas olmuşam. Çətin olsa da. Yəqin çox pis adamam. Yox. Siz səmimi insansız. Heç vaxt belə səmimi danışmamışam. Elə məndə. Kavarıyla gidecek Felix. Bunun size kömeği olmayacak. Xeyri yoktu. Bu kimdi? Çomaddı. Hemen o? Hele, özüdür. Bu da bak da. Üzünü neyinlense ağardı, belə bilir ki ağaracak. Çek, çek. Əladə. Edik.
O sənə nə dedi, hə? Yəqin özünü təmizə çıxardı, hə? Heç bu barədə fikirləşmədi də. Günahı nədir ki? Bir yerdə oxuduğu oğlanla görüşüb. Burada nə var ki? O sənə qarşı yaxşı münasibət bəsləyir. Sən gərək papağını göyə atasan ki, o cür qız səninlə evlənməyə razılıq verib. Açığını desək, mən hətta təəccüb elədim. Mən özüm də təəccüb eləyirəm. Boyda da məndən hündürdür. Çoxları onun dalınca düşüb. Görürsən, sən sonun keçmişini eşələyirsən. Gülməlidir. Sənə gülməli gəlir. Mən isə... Neynirsən? Neynirsən? Edik, necə bilirsən? Üzüyü alım ondan ya qalsın onda? Bilmirəm. O istəyirdi, mən alım üzüyü sənə qaytarım, amma mən etiraz elədim. Çək sahilə. Qoy qalsın. Ondan da yaxşısını alaram. Fikrində qətisən? Hə. Toyu ləğv eləyəcəksən? Yox, eləyə bilmərəm, dəvətnamələr paylanıb. Kiminlə evlənirsən? Biri var. Hər ehtimalla qarşı. Hansı ehtimaldan danışırsan, sabah toydu. Eybi yox, hər şey yaxşı olacaq. Çək sahilə, sahilə. Üzdüyü sahilə. Bu da sahil. Yavaş. Elə, toya hələ vaxt var. Başa düşmürəm, sevdiyin bir adamdan belə asanlıqla necə ayrılırsan? Asanlıqla niyə? Adamı bu cür öldürmək var. Onun vəziyyəti necə olacaq, fikirləşmisən? Məyər mən günahkaram ki, o gəzəyəndir. Mən onun haqqında başqa fikirdəyim. Sənin heç olmasa o ehtiyat gəlinin planlarından xəbərdardır? Yox. Amma eyb etməz. O razılaşacaq. Ey, bala varsa kənlər, əmin deyilsinizsə ötməyin. Порой бывает солнце, скрывается в тумане. Форель с крючка сорвется, и девушка обманет, обманет. Но друг всегда поможет, когда придется туго, и мы с тобою тоже всегда поможем другу. Кому-то может статься жить лесно в Сингапуре, а нам неплохо, братцы, и здесь, в Сангачауре. В Сангачауре, в Сангачауре, Авалан, Сангачаур, Сангачаур, Сангачаур. Amma biz oxumadıq, hə? Dostlar, təəssüf ki, mən tamadalıq vəzifəsini başa çatdırmalıyam. Saat 3-də bizi redaksiyada gözləyirlər. Görüşdə şəhərimizin bütün mətbuat işçiləri iştirak edəcək. Orada olmalıyıq. Bəs məni niyə xəbərdar eləməmsən? Mən heç keçməzdim. Boş şeydir. Bizim şəhərin qonaqlarını hələ ayaq görən olmayıb. Yaxşı, narahat olma. Mən sənə göz qoyurdum. Çox az içmişsən. Hər halda yaxşı deyil. Mən səndən xahiş elədim. Eyb yox, eyb yox. Narahat olma. Sənin üçün əla nitq hazırlamışıq. Xalq öz qəhrəmanlarını gərək tanısın, ha? Bir də qoy mənim redaktorum görsün ki, mənim necə dostum var. Yoldaşlar, indi isə icazənizlə sözü bizim tanınmış həmyerlimizə verək. Təşəkkür eləyirəm, bura gələnlərin hamısına minnətdarım. Açığı mən utanıram, mənə görə bu qədər adam yığışıb. Əminliklə deyə bilərəm ki, mən bu diqqətə layiq deyiləm. Dostlarım təsdiq eləyərlər. Mən çalışmışam ki, hər cür aşkarlıqdan qaçım. İstəmirdim gəlişimdən. Xəbər tutsunlar,
Ama neynəmək olar, şərait belə tələb eləyir. Təəssüf ki, mən çox vaxt istədiyim kimi açıq səmimi ola bilmirəm. Buna görə də mən bugün də sizə çox şeyləri söyləyə bilməyəcəm. Susmalı olacam. Bağışlayın. Amma vaxt gələcək. Siz bütün həqiqəti biləcəksiniz. Hamı biləcək. Hələliksə, mən sizə çox az şey deyə bilərəm. Yaxşı danışır. Mən sizi bir şeyə əmin eləyə bilərəm. Biz dayanmadan işləyirik, dostlar. Və bizim istehsal elədiyimiz insanlara çox lazımdır. Xüsusilə də ölkəmizin şimal rayonlarında işləyənlərə. Cəsarətlə deyə bilərəm ki, bizim iştirakımız olmasa şimalda neft və qaz çıxarma işində bizim çox mühüm çətinliklərimiz yaranar. Bunu əminliklə deyirəm. Afərin. Professordur. Və biz fasiləsiz olaraq öz istehsal elədiyimiz məhsulun keyfiyyətini daha da yaxşılaşdırır və təkmilləşdiririk. Və bugün mən cəsarətlə bunu deyirəm. Biz sənayenin bu sahəsində böyük uğurlar əldə eləmişik. Kimdir? Narahat elədiyimə görə üzr istəyirəm. Əgər vacib olmasaydı, mən narahat eləməzdim. Sən dincəlirdin, hə? Bağışla, üzr istəyirəm. Min dəfə üzr istəyirəm. Əyləşin, buyurun. Bura bax, mənimlə sizlə danışma, sən nə xahiş edirəm. Xətrimə dəyirsən. Qulaq as, yəni məni tanımadın? Diqqətlə bax. Tofiqəm də. Tanımadın? Nəsə tanış gəlirsən. Tanış. İki şapalı alırmısan mənə, yadında deyil. Mən? Hə, sən. Bir dəfə köhnə kinoteatrın yanında. Alt seansından sonra. Düzdür, qaranlıq düşmüşdü. Bəlkə də ola bilirsin, məni tanımadın. Amma o dəqiqə tutuzdurdun silləni. Yadındadır. Hətta papağım nohura da düşmüşdü. Yadına düşdü. Bəs, nəyə görə vurmuşdum? Sən qızlıydın. Biz uşaqlarla nəsə sizə yaxşı söz demədik. Cavan idi. Sən hələ sonra papağımı bir təpik delişdirdin. Birinci dəfəsə, sən məni məktəbdə sillələmişdin, yadındadır. Məktəbdə? Hə? 8-ci sinifdə oxuyanda, yadında deyil. Sən haqlıydın. Tamamilə haqlıydın. Haradaysa sən mən bunu təsdiq eləyə bilərəm. Amma əlin yaman ağırdı. İndiyə də sifətim yanır. Yadına düşdü. İçməyə qazlı suyun var? Hə, var, var. Hə, o vaxtlar kişilər özlərini kişi kimi aparırdılar. Heç nədən qorxmurdular. Düz deyirəm. Yəqin. Kişi elə kişidir. Ona hər bir vəziyyətdə bel bağlamaq olar. O bəziləri kimi səni satmaz. Nə olursa olsun. Məncə biz səninlə açıq danışa bilərik. Düz deyirəm. Afərin sənə. Çox şey əldə eləmsən. Səninlə fəxr edirəm. Mən də elmlər namizədiyəm. Vəziyyətim yaxşıdır. Şəhərdə mənə hamı tanıyır. Mən onları bax belə saxlayıram. Dostlarından soruşa bilərsən. Bir dəfə mən onlara kömək eləmişəm. Ziyalı uşaqlardır, niyə kömək eləməyim, bir adı ki imkan var. Düz deyirəm. Keçən il onların başına qonaqları gəlmişdi. Onu bura istirahət mərkəzinə gətirmişdilər, rəqs gecəsinə. Bizdə isə buna icazə verilmir. Nəzə qalma qal düşdü milis filan, mən olmasaydım onu basacaqlar dama. Niyə? Mən bura, kənar adamları buraxmıram. Kimə lazımdır, özüm xidmət göstərirəm. Başa düşürsən, qulaq as. Burada bir yaxşı ceyran var. Əgər istəsən, onu sənin üçün təşkil edə bilərəm.
Bu ne münasibetledi belə? Açığını diyeceğim. Ama beni düzgün başa düş. Sen özün de benden yaxşı bilirsen ki, dost ayağı olmadan elə sizde de heç ne elde eləmək olmaz. Neyse, burada bir yer var. Əla yerdi, lap elə bil mənim için yaradılıb. Sənin köməyin lazımdır. Burada hamı sənə hörmət edir. Lazım adamlara bir iki kəlmə desən, qardaşının işi düzələr. Düz deyirəm. O yerin qiymətini mən bilirəm. Pulum da artıq hazırdır. Sən yalnız de, nə vaxt, hara, kimə çatdırmaq lazımdır çatdırım. Mən istərdim ki, bu pul özgəsinə yox, sənə qismət olsun. Dur, cəhənnəm ol buradan. Tez ol, tərpən. Niyə? Nə oldu? Zəhrimar oldu. Kanyakın da başına dəysin. Görsələrsə söhbət olar. Fikir verməyin. Mən çoxdan bu şəhərdə olmamışam. Demək olar heç yeri tanımıram. Hər şey dəyişib. Yox, dəyişən sizsiz. Şəhərsə həmənkidir. Ola bilsin, mən artıq həmin adam deyiləm. Amma burada dəyişib. Başqa cür olub. Şəhər gözəlləşib. Yeni evlər, körpülər. Amma bunlarla bərabər, necə deyərlər əl-ayağa dolaşan, bəzi ünsürlər də az deyil. Axmaq işlərlə məşğul olurlar. Dünən belələrindən biri yanıma gəlmişdi. Gör mənə nə deyir. Qulaq as. Burada bir yer var. Mən o yer üçün doğulmuşam. Mənim üçün deyir, lazım adamlara sən bir dil ağız elə. Ürəyin nə istəsə təşkil eləyərəm, içki, pul, qadın, hər şey. Bəlkə biraz gəzək. Bir yer tanıyıram orada, bizi heç kim görməz. Haradır? Baxın, ora. Görürsünüz? Hə, gedək. Mənim ən çox xoşladığım gilə meyvə. Mənim də. Aliklə danışmısınız? Hə. Nə oldu? Bağışlamayacaq, hə? Yox. Siz niyə buradan getmirsiniz? Hara? Heç olmasa Bakıya. Orada heç kimim yoxdur. Mənim heç yerdə heç kimim yoxdur. Siz bura təyinatla gəlmirsiniz? Hə. 3 il keçib? Keçib. Moskvaya getmək istəyirsiniz? Ələ salırsınız, kimə lazımın? Bu sizi narahat eləməsin, mən sizə kömək eləyərəm. Harada qalacaq? Mənim evimdə. Başa düşmürəm. Bütün bunlar sizin nəyinizə gərək? Nə? Bütün bu söhbətlər, vədlər... Başqaları belə danışanda başa düşürəm, amma siz elə adam deyilsiniz. Ağlınıza gəlmir ki, xətrimə dəyirsiniz.
Biz senin de... Her ikimiz tenha adamlarıq. Bir şey bilirəm ki, sen mənə lazımsan. Və biz birbirimizə kömək eləyə bilərik. Əgər birlikdə olsaq. Sabah ne inirsən? Məşqim var. Neçiyə kimi? 12-yə. Mən gəlim bura. Körpüyə. Necə istəyirsən? Biz axı danışdıq. Necə istəyirsən? Lazım deyil. Axşamınız xeyir. Axşamın xeyir. Ha, gəldin? Əyləş çay iç, təzədən. Yox, çox sağ olun. Deməli belə, sənin bağlaman artıq Moskvadadır, saat 12 reysi ilə tanış adamla göndərdim. Düz ünvana çatdıracaq. Çox sağ ol, Alik. Çox vacib bağlamadı. Sənin işlərin necə? İşlərdir də. Amma toy olacaq. Sən ara yox olmuşsan. Uşaqlar gəlmişdi. Moskvaya zəng vurmağa getmişdim. Ramiz bütün günü səni gözləyib. Ah, tamam, yadımdan çıxıb. Heç yaxşı olmadı. Əlbəttə. Ev yox, sabah. Sabah o hamısını alacaq. Dedi, sabah səni evdə gözləyəcək. Əminsən? Əlbəttə, səhər. Felix dalınca gələcək. Lap yaxşı. Nömrə 13. Get, döy qapını. Tez ol. Məncə elə bu vaxt yaxşıdır. O artıq çoxdan durub işləyir. Səhər saat 8-dən 9-a kimi onların səhər yeməyidir. Vaxt azdır. Həyatda gərək inatkar olasan. Get. Əsas, pulu almaqda. Oğlum, nə dedin? Heç, deyirəm, sabahınız xeyir. Sabahın xeyir. Eyvaz! Sabahınız xeyir, Eyvaz evdədir? Yox, yoxlamadadır. İdarəyə çağırıblar, bilmirəm o yoxlayır, yoxsa onu yoxlayırlar. Mənim üçün heç nə qoymayayım? Yox. Bəs demədi, nə vaxt gələcək? Yox. Yaxşı, onda mən sonra gələrəm. Yaxşı. Sizin nömrə cavab vermir. Xanım, xahiş edirəm, bir də yığın. Cavab vermir. Kimi güdürsən orada? Sakit! Wunderkind anası ilə oradadır. Eşi, sənin de işin gizin qutarıb. Ramiz səni gözləyir. İndi gedə bilmərəm, axşam verərəm. Mən ona deyərəm, eyb yox, biraz gözləyər. Yaxşı, gəl gedək. Wunderkinddən yaxanı qutarım. Bu dəqiqə. Toy saat 6-dadır. Sağlıq deməli sən. Thank you.
İnsanlara inam yoktu. Aldattılar beni. İşe bir bak, öz halalca pulumu alabilmirəm. Başalladılar, gel bugün gel, gel sabah gel. Senin de yanında xəcalət deyəm. Eğer işler belə getsə, sənə ancaq 2000 verə biləcəm. 3 təşkil eləyə bilmərəm, heç cürə. Yaxşı, 2 ver. Hələlik, ver. Saat 5-də olacaq, 5 tamamda olacaq, mütləq, and içirəm. Hər ehtimala qarşı, gəl bir kağız yazaq. Saat 5-də olacaq, inan mənə. 2000, danışdığımız kimi. Baxa. Anamın canı üçün 5-də dəqiqdir. Salam. İçmini isə pulumu alan kimi verəcəyəm. Əclaflar, ağlatdılar məni. Adamlara inam yoxdur. Say. Strijov, salam, mənəm, Edik. Nə oldu, aldın? Oxudum. Danış görüm. Yaxşıdır. Necə yaxşı, ətraflı izah elə. Ağıllı uşaqdır. Sən ona kömək eləyə bilərsən. Məsləhətə. O anası ilə Moskvaya yanına gələcək. Mən sənin ünvanını ona verərəm, olar? Sağ ol, Strijov. Sağ ol, deyirəm. Oldu. Hələlik. Hoş gördük. Necəsiz?
Aferin sana dost. Siz ona kömək eləyəcəksiniz? Mütləq. Budur, telefon nömrəsi ünvan. Böyük alimdir, riyaziyyatçı Strijov. O nə lazımdır eləyəcək, mən danışmışam. İki qarışıq strategiya başlığı xoşunuza gəldi. Münaqişəli vəziyyət. Mən bir strategiya üstünlüyü verirəm, münaqişəsiz. Məyər belə olur? Olur dost, olur. Bu həyatda hər şey olur. Sona, sən necə də qəşəngsən. Sənin qanunu nigahını təbrik edirəm dostum. Sağ ol. Çox sağ ol. Təbrik edirəm. Sağ ol. Uşaqlar, sizə xoşbəxtlik arzulayıram, təbrik edirəm. Təbrik edirəm. Təbrik edirəm. Vaxt nə tez gəlib keçir. Dünən siz balaca uşaqlar idiniz. Qoy sizin həyatınız gəlin duvağı kimi ağ appaq, işıqlı olsun. Həyatınız şən keçsin. Allah sizə çoxlu övlad versin. Çoxlu, çoxlu. Şirin balalar. Sağ olun, Firuzə xala. Allah sizi xoşbəxt eləsin. Salam, oğlum. Salam. Səni gördüyümə şəhər. Salman kişi həmişə səni xatırlayır. Gəl, sənin üçün də belə toy eləyək. Sağ olun, çox sağ olun. Sənin üçün ən gözəl gəlin seçərəm. Çox sağ olun. Siz bir-birinizə necə də yaraşırsınız. Xoşbəxt olasınız. Əziz dostlar, sizin icazənizlə mən sağlıq demək istəyirəm. Orada başdı, bir toy belə buraxdı. Mən istəyirəm bu qədəhləri qaldıraq bizim sevimlimiz. Yadıma düşdü. Hörmət bəslədiyimiz əlinin əlinin və onun gələcək həyat yoldaşı güzəl Sula xanımın şərəfinə. Onları sevgi birləşdirir. Bu böyük istir. Hansı ki bu bütün canlılara aiddir. Əlbəttə ki, bizim toyun səbəbkarlarına da həmçinin. Onların sevgisi, bir-birinə olan dərin məhəbbəti bugün yeni möhkəm bir ailənin təməlini qoyur. Bilirsinizmi, dostlar, bu mühüm hadisənin şahidi olduğumuz üçün özümüzü çox xoşbəxt hesab eləməliyik. Qulaq as, bilirsən, nə eləyək? Gəl elə bugün gedək bizə. Mən səni qızın valideynləri ilə tanış eləyərəm. Onlar çox gözəl insanlardır. Elə qız da xoşuna gələcək. Mütlər, o Bakıda tibb institutunda oxuyur. Başa düşdüm. Həkim olacaq. Keç. Neyi demək istəyirsən? İndi bilərsən. Əclav, alçaq. Elədiklərin azdır. Özünü saxlaya bilmirsən? Nə olub, Oktay? Yaramaz. Vaxtdan istifadə edirsən. O özünü öldürə bilər. Sən bunu fikirləşmirsən? Yoxsa sənin heç nə özünə deyil. Dostlarını satmışsan, ömrün boyu heç kimə bir yaşlılığın dəyməyib. İndi də bizim qızlara gözün düşüb. Sizsə buna hörmət eləyirsiniz. Çamadanını daşımağa hazırsınız. De görək, nə olub axı? Nə olacaq? O olub ki, bu əclafdır. Bizim aliyyə ilə görüşür. Hə, hə, onun başını piyləyib. Qız işdən çıxmaq istəyir. Əlbəttə, bu cür məhşur bir adam onunla maraqlanıb. Yaxşı ki, Nailə vaxtında hər şeydən xəbər tutub. Ay, əclaf. Mən hər şeyi ona danışdım. Ailənin, uşaqlarının olmasını, hamısını qoy bilsin. Bilsin sən necə alçaqsan. Ay, yaramaz. Bu doğrudur. Mən səndən soruşuram, doğrudur.
Bu doğrudur. Doğrudur. Mənim nə ailəm, nə uşaqlarım, nə nə maşınım. Heç nəyim yoxdur. Nə medalım, nə adım, nə vəzifəm, nə pulum. Mən tənhayam, başa düşürsüz. Təkəm. Mən fəhləyəm. Adı fəhlə. Mən heç kim üçün bir iş görə bilmərəm. Mən borc verə bilmərəm. Mən heç nə eləyə bilmərəm, başa düşürsüz, heç nə. Budur. Budur həqiqət. Və çox şadam ki, nəhayət bunu açıq deyə bilirəm. Filmin sonu. Filmi dublaj etdilər. Respublikanın xalq artistləri Hacı İsmailov, Ramiz Məlik, əməkdar artistlər Həmidə Ömərova, Ədalət Məmmədov, Elxan Quliyev, aktyorlar Venera Abbasova, Gönçə Ağabəyli, Ruslan Nəsirov, Vüsal Murtuzəliyev, Qədir Hüseyin İsmailov. Film Azərbaycan televiziya və radio verişləri qapalı səhmdar cəmiyyətində dublaj olunub.